Salam kanalımızın dəyərli izləyiciləri. Bu gün sizə Xırdalan şəhərində Uğur marketin yaxınlığında, Av parkın arxasında paket kupçalı 2 mərtəbəli 4 otaqlı evimizi çəkib təqdim edirəm dəyərli izləyicilərimiz. Həm məktəbə yaxındır, həm məhəlləsində marketi var. Balaca da bax belə xudmani həyəti var. Buradan başlayaq inşallah evimizi təqdim eləməyə. Kombi sistemi yığılıb, bakı da var gördüyünüz kimi. Keçirik evimizin daxilinə. Ev əşyasız satılır dəyərli izləyicilərimiz. Otaqları bir-bir sizə təqdim eləyim. Geniş mətbəx hissəsi var gördüyünüz kimi. Bütün pəncərələrin qarşısı açıqdır. İşıqlı evdir, dəmir barmaqları qoyulub. Hazır yaşayışlı evdir. Hər iki mərtəbədə hamam ayaq yolu yerləşir. Qalxaq ikinci mərtəbəyə. Baxın belə gördüyünüz kimi geniş balkon hissəsi də var. İkinci mərtəbədəki otaqları bir-bir sizə təqdim edirəm. Bir dənə yataq otağı burdadır. İşıqlı evdir, pəncərələrin qarşısı açıqdır, yerləşmə yeri gözəldir. Məktəbə, bağçaya, marketə, hər yerə yaxındır. 4 otaqdan ibarətdir. Səhifəmizdə əlaqə nömrəmiz var. Evlə bağlı kimin sualı varsa zəng eləsin, ətraflı məlumat verək. İzlədiyiniz üçün təşəkkürlər.